Ermənistana təhvil verilən 15 erməni artıq Yerevandadır. Onlar mina xəritələri qarşılığında qarşı tərəfə təhvil verilib. Qeyd edək ki, əldə olunan razılığa əsasən Ermənistan Ağdam rayonu üzrə 97 min tank və piyada əleyhinə minanı özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə verməsi qarşılığında 15 erməni Azərbaycan-Gürcüstan sərhəddində Gürcüstan nümayəndələrinin iştirakı ilə Ermənistana təhvil verilib. Əlavə olaraq bildirək ki, onlardan 14-ü Ermənistan, biri isə Qarabağ ermənisidir. Armed!